Bir daha, bir daha, bir daha.
Orxan bəyimizin şəhərinə, adına hazırlanmış bax, gözəl yaraşıqlı tortumuz var. Şirniyyat hazırlanır. Elə qarınlarda bacılardandır. Rica eləyən analardan, bacılardan gözəl bir dairə şəklində düzülək və Orxan bəyimizin adına hazırlanmış tortumuzu şirin-şirin kəsək, paylaşaq. Come on.
Qardaşlar da buyursunlar elə bir yerdə rəqs eləsinlər. Hə, buyurun tənhada yerin.